Öncelikle iddiamı ve verilmiş təqdimatı gülerek karşılayarak bildirdi ki, absurd teatrdır bu. Mənim heç kəsinə nə xahiş eləmirəm, nə yalvarmıram və xahiş eləmək fikrim də yoxdur. Rüfət Səfərov bildirdi ki, mənim yeganə sözüm xalqımadır. Mən heç kəsdən heç eləmədiyim cinayətə görə, deməli, cinayət məsuliyyətinə cəlb edirlər və yeganə sözüm xalqımadır. Ümumiyyətlə, iddiamın mahiyyəti barəsində heç bir fikir bildirmək istəmir. Rüfətin bugün cinayət məsuliyyətinə cəlb edilməsi və həbs qəti imkan tədbiri seçilməsi hamımıza məlumdur və Rüfət də bunları bilir və Rüfətin yeganə sözü oldu ki, mən xalqıma güvənirəm.